Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. The Monkees Rock grupunun üzvü Amerikalı gitaracı ve vokalçı Mike Nesmith vəfat edib. Akşam az xarici mətbuata istinadən xəbər verir ki, sənətçi 78 yaşında öz evində dünyasını dəyişib. Qeyd edək ki, Mike Nesmith 2018-ci ildə ürək əməliyyatı keçirib, Allah səbir versin, karifey sənətkar, gözəl ustad it səndə itirdik səndə belə. Getdin, niyə belə tez getdin, çox pis oldum, həyat davam edir, səbir diləyir, ailəsinə səbirli olun, gözəl insanlar halalda sizə.